Oktyabr ayının 28-də həbsdən azad ediləcək müğənni və dayalasının anasının vəziyyəti pisləşib. Bu barədə Fədayının bacısı İlahə Fəda Xəzər TV-nin 5-5 proqramında danışıb. Zaur Kəmal canlı yayımda müğənni bacıların anası Təranə xanımla telefon bağlantısı yaratmaq istəyib. Lakin qadının telefonu sönük olub. İlahə Fəda İlahə xanımın sözlərinə görə anası Təranə xanımın verilişin anonslarında fədalatçının Tacir Şahmaloğlu ilə birlikdə görüntülərini görüb, əsəbləşib və həyəcandan təzyiqi yüksəlib.